Vana Film təqdim eləyir. Əziz qardaşım. Dörd iyul 2003-cü ildə Şimali İraqın Süleymaniyə bölgəsində 10 əskərimlə birlikdə bölgənin təhlükəsizliyi üçün xidmət elədiyim vaxt hələ dünən bizlə müttəfiq olan bərabər vuruşduğumuz əskərlər qərargahımıza baskın elədilər. Üstümüzə silah çəkdilər. Komandir, qərargahdan əmr eləyirlər ki, vuruşmayaq. Telefonu mənə ver. Komandir, mənəm. 11 nəfərik. Damda snayperçimiz var. 100 Amerika əskərinin yarısını məhv eləyə bilərik. Bunların məqsədi axtarış aparmaq deyil, komandir. Dünənki müttəfiqlərimiz indi silahlarını bizə tuşlayıb. Onlar bizim yox, türk millətinin əleyhinədilər. 10 əsgərimlə birlikdə ölmək üçün əmrinizi gözləyirəm, komandir. Komandir, təkrar edirəm. Ölmək üçün əmrinizi gözləyirəm. Əsgər, silahını indir. Komandir. Oğlum, sizə əmr eləyirəm. Silahlarınızı indirin. İstədiyinizi axtarın, sonra da rədd olun buradan. Siqaret otağıdır. Burada siqaret çəkirik. Bu nə deməkdir? Hmm.
mayor. Müttefiklerimizin orada kalmağı tehlikelidir. Bu meseleyle... Siz yalnız axtarış aparmak için icazı istediniz. Buyurun, biz heç yere giden değilik. Eğer lazımdırsa bizi öldürün. Sizi o vaxt öldürer ki, səhv hərəkət eləyəsiz. İndi isə sizi sorğu-sual üçün qərargaha aparacaqlar. Yani dindirmək üçün? Nəyə görə? Yerində biləcəksiniz. Ona görə buna dindirmə deyilir. Ama bir halda ki, buradasız, belki siz dördlərin yerini deyəsiz. Biz əskərik. Dustaq ya da əsir deyilik. Adamlarınızın əynində uniforma yoxdur. Bu vəziyyətdə sizin əsgər yoxsa terrorçu olduğunuza qərar verməyə çətindir. Sizi dindirməmiş bunu bilə bilmərik. Sənin də uniforman yoxdur, rütbən yoxdur. Heç bir səlahiyyətin yoxdur. Sən heç əsgər də deyilsən. Amma əsgərim. Həbsəliyin. Buna ixtiyarınız yoxdur. Biz əsgərlərin şərəfi ilə oynamayın. Mayor, bu adamlar əskərdilər. Özləri də çox qürurludular. Üzləri görünməsin. Oldu, ser. Türk qərargahına baskın eləyiblər. Kim baskın eləyib? Amerikalılar. Tez tərpənin. Cəld olun, tərpənin. Əziz qardaşım, İraqda olduğumuz hər gün bizi bir sual düşündürürdü. Bizim burada nə işimiz var? Amma vaxt keçdikcə gördük ki, bu torpaqları idarə edən hər kəs bu torpaqların insanına zülm eləyir. Bunu təkcə bizim atalarımız eləməyib. Təəssüf ki, həmin gün biz atalarımıza layiq ola bilmədik. Ədalət naminə, zülmün qarşısını almaq naminə, şərəfimiz naminə ölməyi bacarmadıq. İndi bunu səndən istəyirəm. Çox kədərlidir, düzdür? Qardaşın Süleyman. Vətən sağ olsun. Qurdlar Vadisi, İraq. Əbdülhey, hardayıq? Çatırıq abi. Qırmızı xalı gözümə dəymir. Birazdan görəcəksən, qırmızının da yaşıl da sarında. İşıq boru deyirəm, Emati. Bərbərlik kişi işidi. Qadın bu işi bilməz. Üzündəki tük nə qədər sərt olur olsun, fırça onu yaxşı-yaxşı yumuşaldır. Əvvəlcə üzünü yaxşı-yaxşı yumuşatmaq lazımdır. Yumuşaldırsan. Gəl, Əli, gəl. Burada nə inirsən? Ata. Anan hardadır? Gel buradan.
Abi, qabaqda yol kesiblər. Bunlar əskərdilər ya polis? Şəhərdə polisdilər, dağda əskər. Fərqi yoxdur. Biz mənliyimizə qalib gələnə, onun ağası olana qədər əsir oluruq. Ata. Qızım Leyla, qızım. Bunu hür olana qədər çıxartma. Vəsiqəniz. Sizin de. Hamımızın sənədləri qaydasındadır. Kürsən? Bale. Düşün, maşına baxmalıyıq. Abi, deyir maşını yoxlamalıdır. Bəlkə bir şey verək gedək. İçəri, qardaş. Keçin o maşının yanına. Maşının içini də yoxlayın. Bunlar nəsə xoşuma gəlmədilər. Maşında heç bir problem yoxdur. Əbdülhey, qoy işini görsün. Adın nədir? Pasportda yazılıb. Mən səndən soruşuram. Polat Alemdar. Ərbilə niyə gəlmişsiniz? Alverə. Nə alverinə? İnsan alverinə. Eşitmişik, burada adam alıb satmaq ucuzdur. Yerə yat, axtarış eləyəcək. Yerə yatın. Yerə yatın. Yerə. Nə deyirlər? Aşağı otur, abi. Yerə yat. Adam kim yoxlayacaqsa yoxlayın. Mən yerə uzanmayacağım. Uzanacaqsan. Gidelim. Bu indi sənə məxsusdur. Çox gözəldir. Atamın yadigarıdır. Çox qiymətlidir. Səlahəddin Eyyubidən başlayaraq, nəslimin bütün kişiləri bu xəncəri arvadlarına veriblər ki, soyumuzu, namusumuzu qorusunlar. Övladımın əmanəti məndədir. Övladımın əmanəti məndədir. Həqiqidir. Bəs necə? 1000 yaşı var. Nə vaxtdan kişilər qadınlara belə hədiyyələr verməyə başlayıblar? Qısqanırsınız. Hamınız evdə qalmışsınız. Gözünüz qalıb ərimdə. Mən öz hədiyyəmi aldım. Başqa heç nə almadın?
Salamun aleyküm. Aleyküm salam. Aleyküm salam. Necəsən kürəkəm? Hoş gəlmisiniz. Bizə şərəf verdiniz. Ya bu tarix. Dedin ki, sənin oğlun mənim oğlumdur. Amma sən hələ də ona kürəkən deyirsən. Bugün mən qız tərəfiyəm. Sənin oğlun mənim oğlumdur. Amma Leyla da mənim sevimli qızımdır. Darıxıram. Hələ də ateş açan yoxdur. Darıxma, birazdan başlayacaqlar. Görərsən. Komandir, Kran Harilton siyahları göndərib. Maşın otelin həyətindədir. Gedək. Bu da terrorçular. Gidelim. Gittik. Gittik. Bağışlayın cənab. Bu bəylər polisdəndirlər. Sizlə danışmaq istəyirlər. Eşidirəm. Şöbəyə gedəcəyik. Hansı şöbəyə? Bizə problem yaratmayın cənab. Məni hansı ölkənin polis idarəsinə dəvət edirsiniz? İraq Kürdistanının. Mən sizi tanımıram. Zəhmət olmasa otelin sahibini çağırın. Otel mühasirə alınıb. Mənimlə gedəcəksiniz. Dedim ki, otelin sahibini çağırın. Dərhal. Yoxsa... Buradan nə siz, nə də biz çıxa biləcəyik. Nəsə problem var? Bu yığıncağı kim təşkil edib, hə? Cavab de, kimdir? Bu toydu. Narahat elədiyim üçün bağışlayın, Mr. Fender. Zəhmət olmasa eləşin. Qulaq asın, cənab alimdar. Bilmirəm problem nədir. Amma bu problem qətiyyən mənim otelimdə həll olunmamalıdır. Təəssüf edirəm, amma bura əsl yerdir. Zəhmət olmasa əyləşin və adamlarınıza deyin ki, oteli boşaltsınlar. Müştərilərinizlə rahat olurlar. Gedək. Yox, xahiş edirəm, orada yox, burada. Sizə texniki bir sual verə bilərəm? Bu otelin neçə bünövrə sütunu var? Başa düşmədim. Bu izah eləyim. Otelinizdə 6 bünövrə sütunu var. Birinci sütunu partladanda bina silkələnəcək. İkincini partladanda bina əyilməyə başlayacaq. Üçüncü və dördüncüdə isə bina çökəcək. Amma mən yerdə qalan sütunlara C4 yerləşdirmişəm. Hər ehtimala qarşı.
Məndən nə istəyirsiniz? Mən heç kimə zərər vurmaq istəmirəm. Zəhmət olmasa səs-küy salmadan oteli boşaldın. Cavabdeh şəxslər bizlə getməlidirlər. Bu toya cavabdeh şəxs mənəm. Sam Marshall mənim dostumdur. Burada heç nə tapmayacaqsınız. Əgər mütləq kimisə həbs eləməlisinizsə, onu öz əllərimlə sizə gətirəcəm. Amma toydan sonra. Bizlə gedəcəklər. İndi və dərhal. Hamını yoxlayın. Hamının şəxsiyyət vəsiqəsini görmək istəyirəm. Ver bura. Ver, vəsiqə. Tez ol, vəsiqəni göstər. Tez ol, çıxart. Vəsiqəni göstər. Vəsiqəni ver. Nə gözlərini döyürsən, tez ol. Sən, vəsiqəni ver. Vəsiqəni çıxart. Çıxart, çıxart. Çıxart dedim. Keç bu tərəfə. Bu tərəfə keç. Tez olun, tələsin. Yalvarıram, eləməyin. Bizdən nə istəyirsiniz? Yalvarıram. Yox. Eləməyin. Tərpənmə. Yalvarıram, buraxın. Toxunmayın. Qalx. Buraxın. Qalx. Gedək. Tərpən, tərpən. Tərpən, tərpən. Geç bu tərəfə, tez ol. Tərpən görün. Tərpən, hərəkət elə. Tez, tez, tez. Tərpən, tərpən. Otel tamamilə boşaldıldı. İndi problemi necə həll eləyəcəyik? Siz razılaşmağa çalışırsınız? Ya sövdələşməyə? Hansına üstünlük verirsiniz? Sən William Marshall. İstəyirəm o bura gəlsin. Mr. Marshall'ın bizim otellə heç bir əlaqəsi yoxdur. Maaşını siz vermirsiniz? Məyər Amerikalı əsgərlərə Amerika kapitalizmi rəhbərliyi eləmir? Başa düşmədim. Zəng vurun. Xahiş edirəm. Alo. Mr. Marshall. Bir dəqiqə. Eşidirəm, Fender. Sam. Burada problem var.
Təcili otelə gəlməlisən. Mümkün deyil. İndi ziyafətə gedirəm. Sam. Vəziyyət ciddidir. Salam, Sam. Sən kimsən? Mən Grand Harilton'a patlatmaq istəyən adamam. Əlbəttə, eğer sən bura gəlməyinlə bizə şərəf verməsən. Şirniyyat menüsüne baxmaq olar. Eşitmişəm, Amerikalıların alma piroqu çox məşhurdur. Yoxsa səhv eləyirəm? Abi, mən də künəfə istəyirəm. Dediğin o alma piroqundan McDonald's'da da var. Bomba zərərsizləşdirmə qrupuna zəng vur. Onlara oteldəki vəziyyəti izah elə. Qoy bombanı qoyanların kim olduğunu müəyyənləşdirsinlər. Sonra Kürd liderinə zəng vur deyə ki, bu axşamki mərasimə gələ bilmədiyim üçün üzr istəyirəm. Dayan, bir dəqiqə dayan. Yaxşı işlədi, yəni, leytenant. Bir neçə saat yol gedəcəklər. Adamlar havasızlıqdan boğula bilərlər. Düz deyirsən. Maşını saxla. Saxla maşını! Deli olmuşsan, ne inirsən? Kömək eləyirəm ki, nəfəs alsınlar. Daha havasızlıqdan ölməyəcəklər. O adamlar terrorçu ola bilərlər. Amma unutma ki, biz əskərik. Mənə diqqətlə qulaq as. Bir də heç vaxt məndən belə danışma. Çatdı? Sənin barəndə məruz eləyəcəm. Bu rüsvayçılığı... Kimə məruz eləyirsən elə, vecimə də deyil. İndi isə gözümün qarşısından rədd ol. Yerindən təpənmə, sən həbs eləyirəm. Hörmətli qonaqlar, təəssüflə bildirirəm ki, Mr. Marshall'ın vacib işi olduğuna görə, o bu gecə bizimlə olmayacaq. One is going to be in pain for a while, so keep the morphine flowing. Good, good.
Axı bunu kim eləyib? Üsyançılar, ser. Bəsdi yalan danışdın. Mənə düzünü de. Bunu sənə neçə dəfə deməliyəm? Bunlar insandılar. Heyvan deyirlər. Mən heyvanlara daha çox hörmət edirəm, ser. Doğrudan? Əgər xəstələrimi öldürməyə son qoymasan, mən də lazım orqanları götürə bilməsəm, inan ki, onda səni yatdığın yerdə öldürəcəm. Səni öldürəcəm. Tez olun, yaralıları xəstəxana yaparın. Tez olun. Mr. Fender, xahiş edirəm, sakit olun. O birazdan gələcək. Mən yaxşıyam, amma siz böyük səhv edirsiniz. Əbdülhey, Mr. Fender deyir ki, yaxşı hərəkət eləmirsən. Sən kimsən? Adım Polat Alemdar. Türksən? Türküm. Bu hərəkətinlə nəyə nail olacaqsan? Mr. Fender, sizə zəhmət verdik. Artıq gedə bilərsiniz. Çox sağ olun. Bura bax, sən heç nəyin nədiyini başa düşürsən? Anlayırsan? Bəs sən nəyin üstündə oturduğunu bilirsən? Məqsədin nədir? Oteli partlatmaq istəyirsənsə partlat. Mənim sənə verməyə heç nəyim yoxdur. Səndən heç nə almaq istəmirəm. Amma sən mənə bir şey verə bilərsən. Bu çuvalı başına keçirəcəm. Eyni şeyi adamlarına da eləyəcəm. Oteldən hamınız bir yerdə başınızda çuval çıxacaqsınız. Jurnalistlər də şəkillərinizi çəkəcəklər. Mənə bu xırda şeyi verə bilərsən, düzdür? Mən də bunun əvəzində sənə Grant Harrelton'ı verəcəm. Və çıxıb gedəcəm. Bunlar sizin əsgərlərin başına keçirdiyim çuvallardır? Nə qədər ki, başın bədənindən ayrılmayıb, çuvalı başına keçir. Yoxsa, düz sənin ölçündə kəfənin var, özün seç. Yaxşı, qulaq as, Türk. Düz 15 ildir bu bölgədəyəm. Türkləri çox yaxşı tanıyıram. Lovğalanmağı sevirsiniz. Sizin öz qaydalarınız, öz qırmızı xəttiniz var. Dəyişməyən İraq siyasətiniz var. Həmişə deyirsiniz ki, biz istəməsək, burada heç kim heç nə elə bilməz.
Qoy sənə bir şey deyim. Biz sizin qırmızı xəttinizi çoxdan silmişik. İraq siyasətinizə zərbə vurduq. Sizi başa düşmürəm. Yəni bu xətrinizə dəymədi. Amma başınıza keçən iki çuval xətrinizə dəydi. Qoy deyim, xətrinizə dəyən nədir? 50 ildir ki, Birləşmiş Ştatlar sizə pul ödəyir. Niyə heç nə istehsal eləyə bilmirsiniz? Pul deyirsiniz, göndəririk. Daha çox istəyirsiniz? Ona görə bir-birinizə kələk gəlirsiniz? Dediniz ki, silah istəyirsiniz. Göndərdik. Döyüşməyə razılıq verdiniz. Amma əskərlərinizi göndərməzdən əvvəl alverə başladınız. Sonra yenə pul istədiniz. Yadınızdan çıxıb sizi komünistlərdən xilas eləmək üçün necə yalvarırdınız? Qoy deyim, xətrinizə dəyən nədir? İndi artıq sizə ehtiyacımız yoxdur. Mən siyasi partiya başçısı deyiləm. Diplomat və ya hərbiçi də deyiləm. Sənin dediyin kimi adi bir türkəm. Amma türkün başına çuval keçirən adamın həyatını məhv eləyən türkəm. İndi isə səsini kəs və bunu başına sal. Yaxşı. Onda partlat. Partlat görək, mənim vecimə deyə yox. Hə, partlat. Sən mənim kəbəmin partlat, mən də səninkini. Dayan bir dəqiqə, dayan, dayan. Qulaq as. Hər kəsin zəif. Zəif bir nöqtəsi var. Sən bu çuvalı üzümə ataraq mənim zəif nöqtəmə toxundun. Bu isə qətiyyən xoşuma gəlmədi. Mən də sənin zəif nöqtəni bilirəm. Deyin gəlsinlər. Sən alçaq adamsan. Yox, uşaqları mən də sevirəm. Bilirsən niyə? Çünki heç nədən qorxmurlar. Mənim kimi onlar da ölməkdən qorxmurlar. Amma heyif ki, böyüyəndə qorxaq olurlar. Bütün günahkarlar kimi. Düzü bir sual məni çoxdan düşündürür. Görəsən uşaqların hamısını böyümədən öldürsəydik, dünya necə olardı, səncə? Sən onsuz da uşaq qatilisən. Bu 30 uşağı bura gətirmək üçün neçə uşaq öldürümsən? Düşünürsən ki, bunları öldürə bilmərəm? Qoy sənə bir şey deyim. Mən uşaqları öldürmürəm. Mən uşaqlardan istifadə eləmirəm. Əgər bunu eləsəydim, kimisinin arasında nə fərq olardı? Qoy səninlə mənim aramdakı fərqi deyim. Sən hətta 11 adamını qurban verə bilməzsən. Ona görə də oturub ölkənin məğlub olmağına baxırsan. Amma mən lazım gəlsə 11 min adamımı qurban verərəm. Sən hisslərinin ucbatından 30 uşağı öldürə bilmədin. Amma mən onların hissləri uğrunda hamısını bir-bir öldürərəm. Sülhü pozmaq istəyən hər kəs öldürərəm. Mən bura sənin kimi təsadüfən gəlməmişəm. Məni Tanrı göndərib ki, sülhü qoruyum. Sülhü qoruyan hər kəs Tanrının övladıdır. Tanrının sənin kimi övladı yoxdur. Düyməni basmaq istəyirsənsə, buyur. İndi gedirəm. Onsuz da yenə görüşəcəyik. İlahi. Yaxşısınız uşaqlar? Çox sağ olun, yaxşıyıq. Hə, altında nə var? Ser, bəlkə uşaqları aparaq, təbii ki, icazə versəz. Deyəsən, biraz uzun çəkəcək. Uşaqlar, evə getmək istəyirsiniz? Bəli, istəyirik. Deyəsən, uşaqlar qalmaq istəyirlər.
Xahiş eləsəm bu masanı götürə bilərsiniz? O nə dedi? Dedi ki, tanırın oğludur Məmati. İt oğlu it. Aferin size. Çok güzel okudunuz. Beyler, hemen soyunun. Bir dakika içinde herkesi çıplak göreceğim. Hasta kul vahadın zamalaksa. Kul vahad lazım yükünüm sallak tamamen. Hemen. Hasta. Cehenneme hoş geldiniz. Buradan kurtuluşunuz yok. Sonsuza kadar yanacaksınız orospu çocukları. Burada sadece acı bulacaksınız. Acınızı hafifletmek mi istiyorsunuz? Üzgünüm teröristler. Bunu terörist olmadan önce düşünecektiniz. Albekum et cehennem. Malkum mabbar ihnana. Yaksa sırgun ya ıldıl kahbelil abad. İhnana ma etkum şigaril alem. Tridum alemkum etkif. Ma'ala sabiyar habiyyum. Allah'ım, heç bir problem çıkmasın. Ay Allah, tez gelsinler. Allah'ım, Abdülhey səfsul oturmasın. Ay Allah, beni burada tek koyma. Abi, axı partlamadı. Partladı. Abdül, inşallah səhv heç nə eləməmsən. Bəsdir. Kaybetmez ama yaşadıkça ne olacağı meçhul. Şu an yapabileceğin en iyi iş başkaları için dua etmek. O dualar sana rahmet ve nur olarak dönecektir. Leyla? Allah şahit olanlara. Keşke ben de ölseydim. Ayağa kalk kızım. Ayağa kalk. (Gülüyor)
yaşayamayam. Yani mi öpüyorsun ha? Ben şimdi sana namaz kıldıracağım, hadi. Hadi. Beni de yürü. Erim Allah yolunda şehit oldu. Eğer bir damla gözyaşı akıtsam, Allah mene lanet eylesin. Ama elini niye? Niye öldürdüler? Vallahi öldürenleri öldürme için belime bomba bağlayıp üstlerine gideceğim. And içirem, onda onlar da görecekler. Tek bir Leyla'nın canı onların neçesinin canına beraberdi. Görecekler. Ata, icazə ver, özümü de onları da öldürüm. Leyla, nereden ağlına geldi ki ben böyle bir şeye icazə verebilirim? Bu evi tanıyan, bu kapını açan benden bunu necə isteyebilir? İslam'ı başa düşen adam böyle bir sözü necə deyə bilər? Axı elimden başka ne gelir? Leyla kızım, canlı bomba olmaq Allah'a bir əməllə iki böyük üsyan eləməkdir. Birincisi ümidini Allah'dan kəsib öz canına qəsd eləməyin, ikincisi də düşməninlə birgə günahsız insanları da öldürmək istəməyin. Leyla, heç bilirsən canlı bomba olsan neçə nəfər günahsız öldürəcəksən? Bilmirsən. Bunu bilmədiyinə görə də 5 ya da 10 günahsızı yox, bütün bəşəriyyəti öldürmüş olacaqsan. Bu fikri müsəlmanlara təlqin eləyən, onlardan intiharçı dəstələr yaradan Həsən Sabahın şər fitvasını yaşadanlardır. Bu, bil ki, qiyamətin əlaməti və şeytan əməlidir. Dərdini başa düşürəm, qızım. Amma görəndə ki, müsəlmanları dünyada qorxunc insanlar kimi tanıdan canlı bombalardan olmaq istəyirsən, kədərlənirəm. Unutma kızım, Allah aciz değil, biz ona göre aciz, ona göre zayıfik ki, Allah'ın kitabının ve Resulünün yolundan çıkmışıq, bir olabilmirik. Her intihar cehdi bu acizliği, zayıfliği artırır. Düşmənlərimiz de istəyirlər ki, bu cür cehdlər çoxalsın, hətta bəlkə özləri təşkil edirlər. Yeganə xilas yolu Allaha ümid eləməkdir. Dua eləyək, çalışaq, bir olaq, azad olaq. Salamun aleyküm. Ve aleyküm salam. Hoş geldiniz. Sefalar getirdiniz. Həsən kardeş, bu Polad abidir. Memati abi, bu ise Abdülheydi. Benim silahdaşlarım. Şad oldum. Türkiye'de xüsusi xidmətdə işləyib. Xarici tapşırıqlarda iştirak edib.
son tapşırığında üzü estetik əməliyyatla dəyişdirilib, Türk mafiyasının içinə girib və mafiyaya ciddi zərbə vurub, az qala tək başına. Bəs öbürləri? Şəxsi komandasıdır, xüsusi təyinat dəstəsindəndirlər. Deməli, onlar dövlətin adından işləyirlər? Rəsmi olaraq yox. Təbii ki, rəsmi olaraq yox. Sizə nə olub? Dağı kürtlərə, səhranı ərəblərə veriblər. Nefti də özlərinə götürüblər. Bizimsə getməyə yerimiz də yoxdur. Bunu bugün planlaşdırmayıblar. Bizi müstəqil şəkildə görüşməyə qoymur. İclasları öz nəzarət altında keçirir. Yaxın vaxtlarda yığışacaqsınız? Hə. Harada? Bazarın ərazisində. Nədir, dəli olmuşsan? Mən burada adamların həyatını xilas eləyirəm. Sən varlıları xilas eləməyə çalışırsan. Məni məcbur eləmə ki, səndən yuxarıdakılara şikayət eləyim. Bilirsən ki, bunu eləyərəm. Sən mənim dostumsan. Amma niyə burada olduğumuzu da yaddan çıxartmayaq. Mən həmişə burada olmuşam. Sizin təhlükəsizliyiniz üçün özümü təhlükəyə atıram. Kürdləri, türkləri, ərəbləri bir-birinə düşmən elədim. Sənsə bir böyrəyə görə şikayət eləyirsən. Məni dolamısan? Niyə bu qədər xudbinsən? Onlar ki, məni sıxışdırmayasan, məni rahat burax. Heç bilirsən, mənim üçün necə çətindir? Heç təsəvvür eləyirsən? Məni belə sadə məsələlərə görə narahat eləmə. Səndən bir şey istəyirəm. Tapşır dustaqlarla pis rəftar eləməsinlər. Onlar mənə lazımdır. Mənə maraqlı deyil, kimi öldürdün, niyə öldürdün, neçə nəfər öldürdün. Mənə dəxli yoxdur. Amma istəyirəm, əl altılarına tapışırsan ki, mənə gətirdikləri adamları küçədə güllələməsinlər. Orqanlar mənə canlı lazımdır. Yaxşı, tapışırarım. Başa düşürəm, yaxşı. Əvvəl-axır çıxacaqsın. Hələ yeməyə başlamamısınız? Siz gəlməmiş mümkün deyildi, ser. Çox nəzakətlisiz. Otelə bomba qoyanları tapdınız? Əfsus ki, yox, ser. Məsələni ən xırda detallarına qədər araşdırırıq. Məncə siz başa düşmürsünüz. Mənim bircə məqsədim var, İraqı bölünməz saxlamaq. Və sizin burada sülh şəraitində yaşaya biləcəyinizi sübut eləmək üçün daimi hökumət yaratmaq. Nə qədər ki, siz türklərlə, siz də ərəb dünyası ilə ittifak saxlayırsınız. Siz də müstəqil kürt dövləti yaratmağa çalışırsınız. Bu bölgədə heç vaxt sülh olmayacaq.
Cənablar, mən yalnız bu qütbləşməyə itiraz edirəm. Zəhmət olmasa soyuq portağal şirəsə gətirə bilərsiniz? Amma bizimlə eyni cür rəftar eləmirsiniz. Hə, biz günahkarıq. Çünki Səddamı hakimiyyətə biz gətirmişik. Sizin nəzərinizdə biz hamımız terrorçuyuq. Niyə toydakı cəmaat terrorçu elan olundu? Yalnız ona görə ki, havaya ateş açmışdılar? Yox, amma siz terrorçulara dəstək göstərərək onlara kömək eləyirsiniz. Yaxşı. Problemlərinizi deyin. Çalışaram onları həll eləyim. Məsələ bundadır ki, kəndlərimiz yalnız işçi qüvvəsi yığmaq məqsədi ilə boşaldılmır. Kəndlərdəki ailələri uydurma bəhanələrlə sistemli şəkildə köçməyə məcbur eləyirlər. Həm də təkcə bizim kəndləri yox. Ərəb kəndləri də eyni ilə bizimkilər kimi boşaldılır. O düz deyir, Əbu Tariq. Təəssüf ki, düz deyir. Bunun yalnız bir səbəbi var. Neft. Bizi bir-bir Mosuldakı, Kərkükdəki neftli ərazilərdən çıxmağa məcbur eləyirlər. Neft bu ölkənin torpaqlarından çıxan sərvətdir. Məyər ona bizim də haqqımız çatmır? Təbii ki, haqqınız var, amma əvvəlcə təhlükəsizliyi təmin eləməliyik. İqtisadi məsələlərlə sonra məşğul olarıq. Nə qədər ki, sabitliyə nail olmamışıq, o sərvəti bölüşdürə bilmərik. Salam, necəsən? Yaxşıyam, sağ ol. İndi isə konkret tələblərə keçək. Buyurun, eşidirəm sizi. Təəssüf ki, terror təşkilatı ilə əlaqə saxlamaqda ittiham edilib həbs olunan, işgəncə görən, polis tərəfindən nəzarətə götürülən çoxlu günahsız ərəb var. Bir çox ailələr həmin həbslərdən sonra yaxın qohumlarını itiriblər. Bu məsələ ilə şəxsən məşğul olacaq. Bizim tələbimiz açıq və bir mənalıdır. Biz istəyirik ki, kəndlərindən zorla köçürülən ailələr sağ salamat evlərinə qayıtsınlar və kürtlər də daha bizimlə azlıq kimi rəftar eləməsinlər. Yaxşı, köçürülən ailələrlə maraqlanacağım. Əgər yerləşdirildikləri yerdə problem olsa, əlimdən gələn eləyəcəm ki, sağ salamat öz kəndlərinə qayıtsınlar. Təhlükəsizlik və sabitlik üçün daha çox maddi dəstək lazımdır. Bölgənin inkişafı üçün təhsilli insanlara ehtiyac var. Düzünü desəm, sonu 20 ildə MK-də hər kəs, hətta cavanlar belə, bu cümləni kürt dilində əzbər bilirlər. Əbu Əli, hara gedirsən? Əlinin yanına. Sənə Allah and verirəm, bunu eləmə. Leyla, get buradan. Allah xatirinə dayan. Cənablar, çox təşəkkür edirəm. Yeməklər əla idi.
Çekilin. Yol verin. Yakınlaşmayın. Yakınlaşmayın. Geri geri. Uzaklaşın buradan. Sizinle iki dakika tehbete tanışabilirim. Elbette. Aslında ben de sizinle danışmak istedim. Çekilin, çekilin. Yakın gelmeyin. Yakın gelmeyin. Yol verin. Yol verin. Çar, çar, çar. Biraz ağrıdacak. Eğer istesem morfi vurarım. Buna necə cesaret elədilər? Bu nə həyasızlıqdır? Buradakı həyatı nəzərə alsaq,
İnsanlar cennete düşmek için ölmeye bile hazırdılar. O biri dünyada hoşbakt olmak istediler. Başa düşmürüm. İsa Mesih'e inanmaya inanmaya cennete düşmeyi isteyenleri başa düşmürüm. Demeli sen oraya düşebilirsen, ben yok. Bunu demek istiyorsan. İsa ölende bu dünyanı bize koyup gitti. Biz İsa tarafından onun seltenetini kurmak için seçilmişik. Ha. Buna itiraz edemem. Ama yalnız benim halkım Tanrı ile sövdeleşmeyi bacarır. Buna göre de eminim ki cennet bizimdi. Sen ne düşünürsen? Morfi. Sir, Alemdar'ın adamlarından biri hadise yerinde olup, Can Güden kısmında. Türkmen liderini yanıma getirin. Oldu sir. Gelen var? Yok abi. Ağadan ne haber? Şükürler olsun, yaxşıdır. Muayene için hastahana yaparıblar. Bomba kim idi? Bilmir ya abi. Sen git bir haber öğren. Geçin. Dayanın. Burada gözleyecek. Mənim demədiyim heç nə barədə danışma. Başdağa. Həsən. Sən mənimlə tək-bətək danışmaq istəyirdin. Mövzu nə idi? Nə deyəcəydin? Qulağa, Sam. Birazdan burada bomba partlayacaq, yoxsa Sam? Bomba partlayandan sonra Türkiyədən gətirdiyim adamlar sənə və əsgərlərinə atəş açacaqlar. Hə? Nə deyəcəydin? Hansını? Niye geçkidiz? Abi her yerin zarat altındadır. Gitmeliyiz. Burada kalmak tehlikelidir. Aha. Bak, yine bize karşı haksızlık edirsiniz. Hamımız oradaydık. Hamımızın hayatı tehlikedeydi. Hasan, senden bir de soru soram. Polat Alemdar haradadır? Polat Alemdar? Polat Alemdar haradadır? Evi mühasireye alın, tez olun. Kaçırlar, tez! İleri! Cert maşınlara minin, tez olun, cert! Cəhd, cəhd! Bütün evləri axtarın. Ətrafı mühasirəyə alın. Hansı tərəfə gedəcək? İndi baxarıq, Abdülhey.
Usta Işık. Bura gelin. Gelirler, tez olun. Abdülhey, o ne deyir? Deyir bura gelin. Biz onları itirdik, ser. Bütün evler aktarın. Oldu, ser. Siz de. Burada gözleyin. Usta, birden bu kız bizi teleye salar. Düzdü, tele olsa döşeceği ama... Ne baş verir? İrali, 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 irali. Size kömək eləyə bilərəm? Əgər evində kimisə gizlədirsənsə, eləyə bilərsən. Evdə nənəmlə məndən başqa heç kim yoxdur. Ərin hardadır? Cənnətdə. Heç bilirsən ərəb kişilərini nə öldürür? Yox. Nə? Qadınları. Evlərdə heç nə yoxdur. Gedək. Cehenneme kadar. Adın nedir? Ne ehemmiyeti var? Sadece borçlu olduğum insanın adını bilmək istəyirəm. Borcunu ödəyəndə bilərsən.
Bizim hayatımızı xilas elədiniz. Bizi evinizə dəvət elədiniz. Böyük qonaqpərvərliyi göstərdiniz. Amma biz buradan getməliyik. Şəhər əskərləri nəzarət altındadır. Biraz gözləməlisiniz. Amerikalıların getməyini gözləsək, qocalarıq, Leyla. Bizə məlumat lazımdır ki, ona uyğun hərəkət eləyək. Sizə necə məlumat lazımdır? Mən öyrənərəm. Yox, sən bacarmazsan. Bəlkə Abdülhey bacarar. Amma onu tanıya bilərlər. Bu da yemək. Əgər Erhan'la gitsən, narahat olmazsan. Tanrım, mən hərdən üsyan eləyirəm, çünki məni öz yanına aparmaq istəmirsən. Amma başa düşürəm ki, sənin qarşındakı vəzifəm hələ tamamlanmayıb. Nəfsinə müqavimət göstərən İsa'nın xeyir duasını alır. Nəfsinə qalib gələn mükafatlandırılır. İlahi, ölən qəhrəmanların və qəhrəman olmağa hazırlaşanların ruhlarını qəbul elə. Bizə rahatlıq ver. Bizə həmişə yol göstər. Bu fədakarlıqlar hep görev aşkı ilə yapılıyor. Bu qurbanlara vəzifə İsa'nı və dünyada sülhü qorumaq naminə verilir. Ulu Tanrım, var qüvvəmlə vəzifələrimi yerinə yetirməyə çalışıram. Bu dünya ona görə yaradılıb ki, mən sənə olan sədaqətimi sübut eləyim. Mənə kömək elə, sənin yeryüzünə qayıtmamış İncildə söz verdiyin Babil münaqişəsini həll eləyim. Gələcək nəsillər Tanrının səltənətini quran qəhrəmanlara minnətdarlığını bildirəndə, dualarında məni də yad eləsinlər. Bu mənim üçün çox böyük bir şərəf olardı. Ulu Tanrım, müqəddəs Piotr Romanı tərk eləyəndə sən ona demişdin ki, Kovadis, hara gedirsən? Bura Babildir, mənim vətənim. Sənə söz verirəm ki, mənə hara gedirsən deməyəcəksən. Mən bu torpaqlarda öləcəm. Qanım bu torpaqlar axacaq. Qanım vəd olunmuş zamana qədər, yəni sən qaydana qədər, yəni vəd olunmuş torpaqlar bizim olana qədər axacaq. Sülh, söz verilmiş torpaqlar bizim olanda baş tutacaq. Və sülhə nail olan Tanrının övladı olacaq. Əslində bu sürprizdir, bunu deməməliyəm. Amma indi hamının qarşısında, bu xoşbəxt gündə onu sizlə bölüşmək istəyirəm. Mr. Marshall'ın bu ölkə üçün, bizim üçün elədiklərini unuda bilmərik. Bir İraqlı kimi Mr. Marshall olan minnətdarlığımızı Bağdada göstərdik. Möhtərəm prezidentimiz də minnətdarlığımızı cavabsız qoymadı. Mr. Marshall? Xayiş edirəm, mənə sadəcə Sam deyin. Yaxşı. Sam, Saddamın sarayından götürülmüş, hazırda qatarla bura gələn piyanonu qəbul eləməyinizi xahiş eləyirik. İraq xalqından minnətdarlıq əlamət olaraq. Təşəkkür eləyirəm, çox təşəkkür eləyirəm. Sağ olun, mənim üçün şərəfdir. Sağ olun. O nədir? Bir də təşəkkür eləyirəm. Sağ olun, sağ olun. Türkmənlərin işi bitdi, növbə ərəblərindir. Bizim şəklimizi çək. Thank you.
Ya Rabbim, eşittik ve itaat eledik. Allah həmişə qalibdir. Vəziyyətin necə görünür görünsün, kim məğlub eləyir eləsin, kim məğlub olur olsun, qalib gələn, hakim olan, eləyən və etdirən sənsən. Ya Rəbb, sən hətta Məhəmməd Mustafa'nı da məğlubiyyət sınağına çəkmişsən. Sən zülm eləmirsən, ya Rəbbim. Ya Rəbbim, inandıq və təsdiq elədik. Zülm eləyən bizik, ya Rəbbim. Sənin yolunda birləşməyərək, xudbinlik arzusuyla ayrılaraq, bölünərək özümüzə zülm elədik. Biz özümüzə zülm elədiyimizə görə, indi düşmən də bizə zülm eləyir. Allahım, bütün zalimlərin zülmündən sənə pənah gətirdik. Sənə sığındıq, ya Rəbbim. Biz cahil olduq, günahkar olduq, məhkum olduq, məğlub olduq. Quranın və sünnətin hikmətləri bizi ayılda bilmədi. Bizi düşmən həmlələri ilə sən oyatdın, ya Rəbbim. İndi də mərhəmət göstər. Bizə güc ver. Güc ver ki, o həmlələri dəf eləyə bilək. Bizə şuurlu səbir və dəyanət bəxş elə. Ya Rəbbim, sülh dini olan İslamı gətirən mübarək Peyğəmbərin hörmətinə, bizi onun məcburiyyət qarşısında döyüşdüyü vaxt ciddi riayət elədiyi vuruşma qayda və əxlaqından məhrum eləmə, ya Rəbbim. Vuruşma hüquq və əhlakından ayırma, ya Rəbbim. Xəbər verin, qonaqlarımız var. Burada oturmaq olmaz. Təhlükəlidir. Görən olsa ələ keçərsən.
Sevmek göre burada ilişip kalmışam. O insanlara zulmeliyir. Ama ben ona hiç ne diyebilmirim. Senin elediklerinde teze hiç ne yoktu. Sen onun emellerine göre cevap de değilsen. Hiç kim onun ölmeyini menden çok isteyebilmez. Ama sabrelemekten başka çaremiz yoktu. Böyle sabırlı olmağı hardan öğrenmişsin? Sabrin bir hissesini yaşadığım hayattan. Diğer hissesini ise şeyhimden öğrenmişim. Şey. Abdurrahman Halis Kerkuki. Beni o büyüdüb. Bəs anan, atan? Atamı heç vaxt görməmişəm. Anam öləndə isə çox balacaydım, yadımda qalmayıb. Məni o böyüdüb. Bütün evsizləri, yetimləri böyüdüyü kimi. Bu hayattaki en büyük arzun nedir Leyla? Evveller bir arzum vardı. Gözlerimi yumup ulduzlara bakanda bu torpağda ailemin yanında kocalıp ölmeyi istiyordum. Yegane arzum buydu. Ve şimdi? İndi hayattan bir isteğim var. Xəncəri o əclafın ürəyinə sancmaq. Yalnız onda biləcəm. Onun ürəyi var ya yox. Yalnız onda rahat ölə biləcəm. Bu arzunu həyata keçirməyinə mane olsam, mənə acığın tutmaz. Usta, hərəkət edən qatara necə minəcəyik? Yaxınlaşanda üstünə hoplanacaq Məmati. Bir an onun yanında gözətçi yoxdur. Varsa vuracağıq. Axı, səs olacaq. Onda vurmarıq, qatarın aşağı atarıq. Yox, vura bilmərik. Başa düşərlər. İnşallah heç kim olmaz. İnşallah. Of, of! Kaldır. Yaxşıdır. Yavaş yavaş. Yavaş yavaş. Yavaş. Hazırdır. Bağlayın. Gəlib gedənə göz qulaq ol. İstəklərin, şikayətlərin çoxluğundan bezib vəsəbləşmə. Bura sənin, mənim yox, evsiz eşiksizlərin evidir. Baş üstə ağa. Yaddan çıxarma Yusuf. Səbr itaat eləmək deyil.
Səbir mübarizədir. Bu şeyh məni bezdirdi. Türkmenler onun yanına kaçır. Ərəblər onun yanına kaçır. En yakın adamları kimdi? Kürdler. Axı bu adam kimdi? O peygamber neslindendi. Tam ona hürmet edir. Onun nesli beni maraqlandırmır. Eğer burada benim elediklerime mani olmağa çalışırsa, benim için o terörçülerin başçısıdır. Sir, xayiş edirəm, elə demeyin. Əbdurrahman Halis Kərkükü Hazretleri burada olmasa, yetimlere kim bakar? Dullara, işsizlere, çaresizlere kim bakar? Onda herkes terörçü olardı. Eğer o dediğin kimi yaxşı adamdırsa, yəqin İraqın prezidenti olmalıdır. Neçə illərdir sənə deyirəm ki, o adam təhlükəlidir. Sən də neçə ildir onu müdafiə edirsən. İndi mənə cavab ver. Kimin tərəfindəsə, mənim yoxsa onun? Nə mənfəət güdürsən? Mən heç kimdən mənfəət güdmürəm, ser. Adamlarını hazırla. Şeyhi həbs eləyəcəyik. Oldu, ser. Ser, mən bu işdə iştirak edə bilmərəm. Bağışda, eşitmədim. Yavaş yavaş de. Mənim atam, atamın atası, hətta babamın atası. Biz hamımız o kəndin çörəklə böyümüşük. Bizi Səddamın zülmündən o xilas eləmişdi. Bacarmaram. Mən heç vaxt ona silahımı tuş deyə bilmərəm. O bizi iflic eləyər. İflic? Yəni o adam cadugərdi? Yox, yox sir. Siz onu tanımırsınız. Kifayət qədər tanıyıram. Sağ ol, iclas qutardı. Qoy, hamı İraqa gələn işğalçıların, Amerikalıların axırını görsün. Nə qədər ki, Amerikalılar, İngilislər, Yahudilər İraqdan rədd olmayıblar. Hamısının başını bir-bir kəsəcəyik. Tanrım, yalvarıram, qoru məni. Mən ölmək istəmirəm. Siz ne edirsiniz? Ha? Kimi təqlid edirsiniz? Kimi? Zülmkarlara işleyen mariyanetleri təqlid edəcəksiniz? Siz Peygamberimizin eləmədiyi bir şeyi kimdən öyrənmişsiniz? Ha? Bu adam qatillərin nökəridir, jurnalistdir, günahsız insan deyil. Nə dedin? Məyər sən Allahsan ki, onun günahkar olduğunu biləsən? O qəddar da ola bilər. Yalançı da ola bilər. Kimsə sizin başınızı kopartsa, həvəslə şəkilinizi çəkib deyə bilər ki, müsəlmanlar bir-birlərini öldürürlər. Bəs siz zülmkarın elədiyi bir işi özünüzə necə layiq bilirsiniz? Necə? Qalx. Qalx. Götür. Götür. Başını kəs.
Onun başını kopart. Ürəyin istəyəni elə. Tez ol. Mən sadəcə jurnalistəm. Başa düşürsüz. Sevgilim, axır ki mənim oldun. Buna görə fəxr eləməlisən. İt uşağı. Bu nə səsküydü? Zəhmət olmasa işi dayandırın. Xahiş eləyirəm, səs salmayın. Çox sağ olun. Mən işləməyə çalışıram. Top oynadınız. Bugün en hoşbeht gündü. Bayramdı, bayram. Gerek göreydiniz. O katilin evi başına uçtu. Abdülhey, o ne deyir? Əclaf ölüb abi. Doğrudan usta? Siz buradan getməlisiniz. Daha heç yerə getməyəcəm. O ölüb. Mənə nə eləyə bilər? Onun murdar ruhu gəlib məni narahat eləyəcək? Leyla. Əslində işin çətin tərəfi indi başlayır. Onun yerinə gələn adam... Bizimlə əlaqədə olduğunuzu öyrənə bilər. Axı, hardan öyrənəcək? Leyla. Yəqin ki, Ərhanla səni bir yerdə görən olub. Oho, uşaqlar bayada qışqırırlar ki, Türkiyə sizlə fəxr eləyir. Siz hələ də burada oturmusunuz? Bir dəqiqə dayan, söz danışırlar. Güyə başa düşürsən. Şeyxin yanında təhlükəsizliyi olarsınız? Necə məyər? Gedim qonşulara xəbər verim, bizə azuqa göndərmək istəyirdilər. Dayan, ana. Abdüley. Onun öldüyünə əmin olmalıyıq. Paltarını dəyiş, şəhərə git. Qaydanı da maşın tap. Türkiyə ilə fəxr eləyirsən? Fəxr eləyirsən?
Erhan, erzakları unutma. Baş üstü abi. Siz dincelin. Senin şeyhin sübh namazına gelir? Mütləq gelir. Yaxşı. Mən orada əl üzümü yuyum. Hə, yaxşı. Salamun aleyküm. Aleyküm salam. Haralısan? Şəhərliyəm. Maşallah. Kimlərdənsən? Türkiyəm. Türkiyə, maşallah. Bozu ne deyir abi? Deyir ki Allah böyüdü Abdülhey. Deyir ki hele buradan İstanbul'a qayıtmaq var. Arvadım ölüb, mən de yaşlanıram. Dayı, gel seni Türk gelinle evlendirey. Şeyhimiz icazı vermez. Adın nedir dayı? Adım Peku Hüseyin'di. Bir Allah bilir kim ölecek, kim kalacak. Maşından düşün, çantanı da götürün. Onlar bu kentten sağ çıkmamalıdırlar. Lazım gelse her yeri yandırın. Oldu ser. Salamatsız. Biz yaşayız usta. Silah verin. Bu tarafa, bu tarafa. Siz buranı koruyun. Heç kimi şer bırakmayın. Oldu usta. Evlerden. Allah hatırına çıxın. Çıxın. Bura gəlin, bu tərəfə gəlin. Sağa dön. Bu da mı böyle?
Erhan. Abi. Sakit. Hamını öldürürler. Dayan. Erhan gitme Matiye kömeyle. Baş tabi. Vur. Bilirim buradasın. Ateş açın. Vurun onu. Abi yaxşısan? Yaxşıyam, heç nə olmadı. Bütün günahlar kürdlərdədir. Hansı kürdlərdə? Kürdlərdə də. Abi, mən də kürdəm. Sən fərqlisən, Əbdülhey. Hər şey belə başlayır, abi. Səbir, Dante, səbir. O türk məni əsəbləşdirməyə başlayır. Səbir, öz növbəni gözləmək deməkdir. Deyəsən, bizi mühasirəyə alıblar. Mən arxaya keçirəm. Abdülhey! Abdülhey! Geber. Bu tarafa, bu tarafa. Tez olun. Telesin, telesin. Ha, gəlin. Leyla. Arxıya! Allah'ım.
silah! Erhan, yaran incidir? İncidir ama yara yok abi. Ustanı tapmalıyıq. Hiç vakit galip gelmeyeceksen. Onu öldürdün. Seni tanıdığıma çok sevindim. Thank you.
Guinness televiziyasının siparişiyle 2010. ilde Bakı Film Kinostudiyasında seslendirilib. Filmi seslendirdiler Necibe Hüseynova, Valeh Kerimov, Rövşen Məmmədli, Vüsal Babayev, ses rejissoru Orhan Məmmədli. Thank you.